Bu dəfə isə xanım xatın kilolu xanımlarımız üçün gözəldir onları təqdim edəcəm. Ən sevilən modelimizdir. Belə bir pambıq, bambuk tərkibli, sərin bir libastı, çox gözəl. Modelə diqqət yetirin xanımlar, rənglərini təqdim edirəm. Belə bir ağlı mavili, daha sonra karal bejlə belə bir gözəl ahəng konsept yaradır. Burada deməli gördüyünüz kimi çiyin utaçlı qollardır və oturandır qollar, çiyin oturandır. Bel forması da gördüyünüz kimi yığandır. Beldən ucu, artıq beldən alt hissəsi isə açılan formadır. Buradakı qalifeli xanımlarımız üçün çox gözəl bir formadır ki, mədəni artıq çəkiləri rahatçılıqla, belə deyərdim ki, bol biçimdə olduğu üçün bütün yay rahatçılıqla istifadə edəcəksiniz. Rəng üstündə göstərdim modeli ki, tam izah olsun. Əlavə rəngləri var. Parçalar pambıq, ştapil. Ən sevilən modellərimdən biridir. Deyərdim bu sikin, bu yayın hit modellərindən birini sizə təqdim edə bilirəm. Hal-hazırda yeni gəldiyi üçün gələn kimi dərhal bitən modellərdəndir. Axqaradakı hər zaman xanım xatın elegant aristokrat xanım obruzudur. Yayda bağa, tətilə, istirahətə, şəhər içi, işə belə bu modeli siz rahatçılıqla seçim edə bilərsiniz. 42-50-50 ölçü aralığındadır. Qiyməti çox münasib, 120 manat cəmi. Kimin artıq?